Naxçıvan Respublikasının təhlükəsizliyinin təmin edilməsində və hərbçilərin xidmət və məiş şəraitinin yaxşılaşdırılmasında bu obyektlərin böyük önəmi var. Çünki hərbçilərin indi xidmət şəraiti yaxşılaşır, yeni hərbi hissələr tikilir. Naxçıvanda son illər ərzində demək olar ki, bütün hərbi hissələr yenidən quruldu və bir çox hissələr, olmayan hissələr yaradılmışdır. Və Naxçıvan Qarnizon Mərkəzi Hospitalının açılışı da əlamətdar hadisədir. Çünki Naxçıvan Muxtar Respublikasının ən böyük tibb müəssisəsidir. Mərkəzi xəstəxanadan da böyükdür çarpayların sayına görə. Və eyni zamanda hərbi aerodromun açılması Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin edilməsində xüsusi yer tutur. Ümumiyyətcə deyə bilərəm ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə həmişə böyük diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır. Və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Və bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqcıl ölkələrdə olan texnikadan bəlkə də üstündür. Çünki ən müasir, ən son texnologiya, əsaslanmış texnika Naxçıvana gətirilir. Və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Və əlbəttə ki, Naxçıvan qoşun əlahiddə ordusunun döyüş qabiliyyəti də yerindədir və uğurlu günlük əməliyyatı 3 il bundan əvvəl keçirilmiş əməliyyat bunun bariz nümunəsidir. O əməliyyat Ermənistanda hakimiyyət dəyişikliyinə təsadüf etdi. Ona görə hakimiyyətə gəlmiş yeni iqtidar bunu bir növ örtbastır eləməyə çalışdılar. Biz də üstünü vurmadıq, çünki bizə hansısa təbliğat yox, bizə real iş lazımdır. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik, o yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və 2-ci Qarabağ müharibəsində bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz adımlarını buna uyğun aparmalıdır günlük əməliyyatı. Biz də dediyim kimi bunun üstünü vurmaq istəmədik, amma ondan sonra Ermənistanın artıq devrilmiş hakimiyyətin jurnalist nümayəndələri gedib bizim yeni postlarımızı çəkib bunu internet qoyubdu, paylaşıbdı və ondan sonra Ermənistanda hay-küy qalxdı və mən onda dedim ki, biz də niyə gizlətməliyik? Tapşırıq verdim ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinə ki, siz də məlumat verin, çəkiliş qrupu göndərin və çəkiliş qrupu getdi, həmən o yüksəklikləri gördü. Yəni, günlük əməliyyatı Naxçıvan ordusunun potensialını göstərdi, Azərbaycan ordusunun potensialını göstərdi və 2-ci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbçiləri fəal iştirak etmişdilər. Həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər. Və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm. Yəni, bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir. İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik, ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın
hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq.